أسارت في البطاريس أسريارت جيراني بخام بالأرض يا زادار الشاه أتشان أدميان كزدين ديرت مهر بازدنا Körer bütün obalar neysan inalan Aldı üstünün dergen yabalanı kucağına bala Niye tanışmayız attım neysan Dedi denen can salim Emmüve ne derdin var Danış görüm niye halin kızım perişan Kutar yama Ayağa durdum odam o hata Alar onu hakan can sinirler sıkandandı Dedim benim bir derdim nesildir ne ticat Ne müşülüm kuru yerdir ne kanlı meydan Ama ne istiren ki diyen kan akır kulağından Ne istiren bilesem ben benim feravan Mənim qadı, gedin sən qətlilaha bismillah Özün ki yaxçı bilirsən, niyazı yoxdur deyəm İmam zaman şahı sən ələn özüm xeymə qahidə oxuyam Məni bu halə salan əmmə ayrı cəriyan Bu diya çəkidir mətləb, bebelə zəhmət vermişəm Qızım sözün nə mənədir, qulağın əziyyət eləy, Allah evin yıxsın Ayağın əziyyət eləy, Allah evlərin yıxsın Əmmə heç biri dörü Əmmə bu gün gün ortacarında mənim budur dərdim Əmmə bu gün gün ortacarında mənim budur dərdim Gözəl babam oturur yerdə əmmə üryandı Bu cüncü dar tatarından benim budur derdim Amma gözəl babam o çıxır yerdə hüryandı Bax, bax, qalıb dinəşi qur yerdə bilmürəm amma Qalıb dinəşi qur yerdə bilmürəm amma Onun yaralı başı, əmmə indiyarda meylan Evi abad osna bir zad qazdın, cəvan şahın zəhra bitkinim Emşəm rəqəyə fəhmid Baba da bəxşar Hamıdan divanəlik istəyəcəm, əgər canvasınsın Emşəm rəqəyə Lütfələsən, Hacı Nasra, qonaqlarımız Emşəm Rəqəyə fəhmid Baba da bəxşdarət Bəxşi bəruyə səhrə Bəxşi bəruyə səhrə Bəxşi bəruyə neyiz O qədr anladı qol içi vermişəm roz oxuyan budur O qədr anladı Hamını aram elədi Gördü bir nənə aram olmayır bab Bəs qon robam Hər mənə bir dar bir şəbə Oğlu yönən nəmiyə kim deyə bilər ağlama Mən ölüm qəzabət ilə cəvan Bəs qan Rəbam Hər məli bir darmi şəbət Səhmət dəbarə Xəndəyə əmzarmi şəbət Axırına gözəl ağlarsan səbr elə deyim Bəs qan Rəbam Sər bəsər qəm qozaşdı Əsvən xiyal qon Kətu əsvər nədaşdı Mənə bax, mənə bax
بس کن ربام، بس کن ربام، بس کن ربام. جلوی خونی را نشان نده یا امام زمان، بس کن ربام جلوی